Bugün Gürcüstan Xarici İşlər Naziri Georgi Kvirikaşvili Azərbaycan Respublikasının rəsmi səfər çərçivəsində Azərbaycan Xarici İşlər Nazirliyində olub. Georgi Kvirikaşvili Azərbaycan Respublikasının Xarici İşlər Naziri Elman Məmmədiyorov ilə həm təkbədək, həm də geniş tərkibli görüş keçirib. Nazirlər Ermənistan, Azərbaycan, Dağlıq Qarabağ, eləcə də regional məsələləri müzakirə ediblər. Bununla belə qarşılıqlı əməkdaşlıq məsələləri haqqında fikir mübadiləsi aparılıb. Görüşdən sonra hər iki nazirin birgə iştirakı ilə mətbuat konfransı keçirilib. Nazir Elman Məmmədiyorov görüş haqqında jurnalistlərə bildirib ki, həmkarı ilk dəfədir ki, Azərbaycanda rəsmi səfərdədir. Gürcüstan ilə Azərbaycan arasında strateji əməkdaşlıq gücləndirilir. Hər iki ölkə beynəlxalq təşkilatlarda eyni mövqedən çıxış edirlər. İqtisadi məsələləri biz müzakirə eləmişik. Bilirsiniz, həm enerji baxımından, həm də Bakı-Tbilisi-Kars dəmir yolunun məsələsindən çox geniş müzakirə elədik. Təbii razılığa gəlmişik ki, bu Bakı-Tbilisi-Kars dəmir yolundan başqa çox önəmli nəqliyyat dəhlizidir. Gürcüstan Xarici İşlər Naziri Georgi Kvirikaşvili isə Azərbaycana dəvətə görə Elman Məmmədiyorova təşəkkürünü bildirib. O, Gürcüstan, Azərbaycan, Türkiyə üç tərəfli formatını yüksək dəyərləndirib. Biz ilk dəfə Elman Məmmədiyorovla BMT-də reallaşan toplantıda görüşmüşdük. Yüksək səviyyəli qarşılıqlı əlaqələrin davam etdirilməsi lazımdır. Enerji, nəqliyyat sahəsini, eləcə də cənub qaz dəhlizinin inkişaf etdirilməsini xüsusi qeyd etməliyik. Çalışacağıq ki, yaxın gələcəkdə Elman Məmmədiyorovu Gürcüstanda salamlayaq. Qeyd edək ki, səfər sabah baş tutacaq. Xatırladaq ki, bu Georgi Kvirikaşvilinin xarici işlər naziri seçiləndən sonra ilk xarici rəsmi səfərdir. Ceyhun Rasimoğlu, Orxan Elxanlı, Səs TV.